Salam, Əhmədli metrosundan 5-10 dəqiqəlik məsafədə qanuni 5 otaq mənzildir. Təcili satılır. Sağ tərəfdə zaldır. Zalı spalni eləyiblər. Sol tərəfdə 2 dənə otağı birləşdiriblər. Belə geniş 2 dənə pəncərə ilə kamin, kondisioner, bir dənə böyük zal yaradıblar. Sağ tərəfdə mətbəxdir. Mətbəx göründüyü kimi şaxta yerindədir. Kondisioneri var. Mətbəxin böyük balkonu var. Balkonu kuxna eləyiblər. Burada stalovoy yaradıblar. Sonra sağ tərəfdə yenə koridorun axırında sanuzel qovşağı ayrı-ayrıdır. Hamam tualet ayrı-ayrıdır. Bir də sağda böyük bir spalni otaq var və geniş balkonu var. Eyni zamanda sol tərəfdə də yenə bir uşaq yataq otağı var və böyük balkonu var. Bütün çöl pəncərələrin plastika hamısı dəyişib. Pol möhkəmdir, divarlar tam düzdür. Yüngül kosmetikaya ehtiyacı var. 9-un 9-cu mərtəbəsi qanuni 5 otaq. Təcili satılır.